müxtəlif qadınlardan 4 uşağı olan Boris Nemtsov sağ ikən Rusiya prezidenti Vladimir Putin'in əsas rəqibi hesab olunurdu. Dəfələrlə Rusiya prezidentini təhqir edən və onun Rusiyada federalizmi məhz etdiyini deyən müxalif siyasətçi ölümündən öncə Putin onu öldürtdürəcəyini də söyləmişdi. Onun Putin'lə bağlı bu fikri siyasətçilərin ölümü sonrası daha da qabarıb və baş verəni iqtidarın sifarişi sayan qüvvələr var. Rusiyanı qarışdıran hadisəni qərbin təxribatı hesab edənlər də az deyil. Dünya liderlərindən isə qətillə bağlı reaksiyalar gəlməkdədir. Bu arada Rusiyada müxalifət liderləri, fəallar və digər Moskva sakinləri müxalifətçi Boris Nemtsovun qətlə yetirildiyi yerdə memorial qurublar. Bura gələnlər Nemtsovun xatirəsinə hörmət əlaməti olaraq güllər qoyurlar. Müxalifət fəalları və Boris Nemtsovun dostu Aleksandr Rıklin Rusiyada siyasi terrorun əslini deyib. Boris Nemtsov martın 3-də Moskvada dəfn ediləcək. Həmin gün günorta saatlarına da tanınmış siyasətçilər vətəndaş panik şurası keçirəcəklər.